Salam değerli izleyicilerim, hoş gördük her birinizi. Bugün size Xalqlar metrosuna yaxın 9 mertəbəli 2 ev layihə binanın 8-ci mertəbəsində qanuni 2 otaqdan 3 otağa düzəlmə tam təmirli mənzil təqdim edəcəm. Bura mənzilin giriş hissəsidir, gördüyünüz kimi mənzilin otaqları razı deyildi, ayrı-ayrıdır. Sağda mənzilin qonaq otağı yerləşir, gördüyünüz kimi qonaq otağı təmirlidir, döşəməsi parketdir. İstilik sistemi mərkəzidir. Pəncərələr plastikdir mənzildə. Sizin geliniz, evə geliyorsun. Ne bileyim yani, akşam masa kurulurken annenle beraber bir tabak tutuyorsun, bir bulaşık yıkıyorsun. Mənzil iki otaqdan üç otağa düzəlib. Mətbəx isə mənzildə keçirilib eyvana. Mətbəx isənin yerində isə kiçik uşaq otağı düzəldilib. Mənzilin mətbəx hissəsidir. Mətbəx olan hissə uşaq otağı olunub və mətbəx balkona keçirilib. Gördüyünüz kimi geniş eyvanı var. Həmin eyvanda da mətbəx yerləşir. Burada mətbəx mebeli yığılıb. Mənzilin təmiri yaxşıdır. İstilik sistemi mərkəzidir. Döşəməsi parketdir. Qaz, su, işıq daimidir. Burada böyle bir kladovka yığılıb. Bura mənzilin yataq otağıdır. Mənzilin sanitar qovşağı ayrı-ayrıdır. Burası sanitar qovşağıdır mənzilin. Bura mənzilin hamam otağıdır. Keçək mənzilin uşaq otağını sizə təqdim edeyim. Gördüyünüz kimi bura mənzilin uşaq otağıdır. Balaca otaq kimi nəzərdə tutulub. Əvvəl burada mətbəx olub. Sadəcə olaraq mətbəxin yeri dəyişdirilərək eyvana keçirilib. Burada uşaq otağı düzəldilib. Mənzil tam təmirlidir. İstilik sistemi mərkəzidir qeyd etdiyim kimi. Qiymətini aşağıda qeyd edəcəm. Ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Zəhmət olmasa kanalımızı bəyənib abunə olmağı ve diğer videolardan haberdar olmayı unutmayın.